Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov həbs edilib. Baş prokurorluqdan verilən məlumata görə Əhmədov prokurorluq əməkdaşları tərəfindən saxlanılıb. Onun nədə ittiham olunması barədə hələ ki açıqlama verilməyib. Qeyd edək ki, Əhmədov 2017-ci ilədək Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri vəzifəsində çalışıb. Bu arada Naxçıvan Muxtar Respublikasında daha bir sabiq nazir həbs edilib. Baş prokurorluq Naxçıvanın sabiq təhsil naziri Məmməd Qəribovun saxlanıldığını təsdiqləyib. Bəzi bələdiyyə sədrlərinin həbs olunması cəmiyyəti narahat edir. Bələdiyyələrdə korrupsiya əməllərinə son qoyulmalıdır. Milli Məclisin bugün keçirilən plenar iclasında bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsinin müzakirəsi zamanı parlament sədrinin müavini Adil Əliyev belə deyib. Sədrin müavinin sözlərinə görə bəzi vəzifəli şəxslər bu növ cinayətləri etməkdən çəkinmirlər. Ölkədə sahibkarlıq sahəsində olan yoxlamaların dayandırılmasının müddəti uzadılıb. Bununla bağlı qanuna dəyişiklik layihəsi Milli Məclisin bugün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Dəyişikliyə əsasən Azərbaycan ərazisində sahibkarlıq sahəsində aparılan yoxlamalar 2022-ci il yanvarın 1-nə dək dayandırılır. Əvvəl bu müddət 2021-ci il yanvarın 1-nə dək müəyyən edilmişdi. 44 günlük vətən müharibəsində ağır yaralanaraq koma vəziyyətinə düşən şəhid hərbi qulluqçu Cəfərov Babək məxsus oğlu dəfn edilib. Şəhid Samuxun Qarayer qəsəbə qəbirstanlığında torpağa tapşırılıb. Rayonun Əlikənd kənd sakini 1991-ci il təvəllüdlü Babək Cəfərov vətən müharibəsi zamanı Xocavənd istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq komaya düşüb. O, martın 8-də müalicə aldığı xəstəxanada şəhidlik zirvəsinə ucalıb. Şəhidin iki övladı vətənə əmanət qalıb. Ermənistandan didərgin salınan azərbaycanlılara dəymiş ziyanın hesablanması mümkün olmayıb. Nazirlər Kabinetinin 2020-ci ilə dair hesabatında bildirilib ki, Ermənistandan qovulan azərbaycanlılara dəyən ziyanın hesablanması həmin ərazilərin dövlətlərarası sərhədlərin təyin edilməsi üzrə qəbul edilən və təsdiq olunan xəritələrə əsasən Azərbaycan Respublikası əraziləri olmadığından orada mövcud olan infrastruktur və digər obyektlər onların təyinatı və fəaliyyət sahəsi, eləcə də əhalinin şəxsi əmlakı barədə uçotun olmaması səbəbindən hər hansı məlumatların əldə olunması və bu sahədə dəymiş ziyanın hesablanması qeyri-mümkün hesab edilib. Azərbaycanda uşağın anadan olmasına görə ailələrə ödənilən müavinətlərin məbləğinin artırılması təklif olunur. İnsan hüquqları üzrə müvəkkilin 2020-ci il üzrə məruzəsində bildirilib ki, müvafiq qanunla nəzərdə tutulan birdəfəli müavinətlərin zəruri hallarda ödənildiyini nəzərə alaraq, uşağın anadan olmasına görə radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün, habelə dəfn üçün nəzərdə tutulmuş müavinətlərin bununla yanaşı ailə başçısı itirməyə görə və 1 yaşına dək uşağı olan aztəminatlı ailələrə ödənilən müavinətlərin məbləği artırılmalıdır. Qeyd edək ki, məruzə Milli Məclisin İnsan Hüquqları Komitəsinin sabah keçiriləcək iclasında müzakirəyə çıxarılacaq. Hazırda ölkə qanunvericiliyinə görə süd pulu 200 manat təşkil edir. Məruzədə yer alan digər təklifə görə isə yaşayış yeri olmayan hərbi qulluqçulara və hərbi qulluqçu hazırlayan xüsusi təyinatlı təhsil müəssisələrinin ailəli kursantlarına müvəqqəti mənzilin kirayəsi üçün müəyyən edilmiş aylıq kompensasiya məbləği artırılmalıdır. Uşağı övladlığa götürmək istəyən qohumlar üçün qaydalar dəyişib. Ailə məcəlləsinə 3-cü oxunuşda müzakirəyə çıxarılan dəyişikliklə uşağı övladlığa götürmək istəyən qohumlar bəzi prosedurlardan azad olunurlar. Bunlar, övladlığa götürmək istəyən şəxsin təlimlərə cəlb edilməsi, övladlığa götürmək istəyən şəxsə uyğun uşağın, övladlığa götürülən uşağa uyğun valideynin seçilməsi, övladlığa götürülən uşaqla övladlığa götürmək istəyən şəxsin uşağın yerləşdiyi müəssisədə görüşünün təşkili, övladlığa götürülən uşağın sınaq müddətində uşağı övladlığa götürmək istəyən şəxsin evində yerləşdirilməsidir.
baş endokrinoloq xəbərdarlıq edir. Şəkərli diabet xəstələri mütləq peyvənd vurdurmalıdır. Səhiyyə Nazirliyinin baş endokrinoloqu Babək Salik Gənnadinin sözlərinə görə, vaxtında normal kompensasiya olunan diabet xəstələrində COVID-19 normal keçir. Lakin kompensasiya olunmayan nəzarətsiz şəkərli diabet xəstələri daha ağır və fəsadlarla nəticələnir. Ona görə də koronavirusun ölüm statistikasında kardiovaskulyar xəstələrdən sonra ikinci yerdə şəkərli diabet xəstələridir. Bugün ölkədə yel çərşənbəsi qeyd olunur. Novruz bayramı ərəfəsində keçirilən 3-cü çərşənbə xalq arasında külək oyadan çərşənbə, küləkli çərşənbə, yelli çərşənbə, külək çərşənbəsi kimi də tanınır. İnanclara görə çərşənbə axşamları Tanrı ancaq xoş sözləri eşidir. Bugün olunan dualar da tez qəbul olunur.